qədər ki, Putinin başı indi Ukraynaya qarışıb, Azərbaycanın vaxtı var. Ancaq Putin qərarı alsa ki, Ukrayna ilə bağlı bütün məsələlər öz həllini tapıb, o zaman növbə Azərbaycana çatacaq. Bu fikirləri yerli mətbuata Gürcüstanın keçmiş prezidenti Mikhail Saakashvili deyib. Onun sözlərinə görə, Putin hiləgər siyasətini bir az daha irəlilətsə, Azərbaycanla məşğul olmağa böyük həvəs yaranacaq. Çünki Avropa Rusiyanın enerji daşıyıcılarından imtina etmək qərarına çox yaxındır və bu, bütün Avrasiya məkanında mənzərəni dəyişdirəcək. Ən azından ona görə ki, Avropa, Azərbaycan və Türkmənistan qazı olmadan yaşaya bilməz. Bu reallığı həm Avropalılar, həm də Amerikalılar dərk edir. Amerika Birləşmiş Ştatlarının isə Avropanı təmin etmək üçün resursları kifayət qədər deyil. Ondan başqa daxildə də tədbirlər görmək olar. Çünki daxildə elə